Bu il keçirilən ilk anım günündə Azərbaycanda fəaliyyət göstərən bütün idarə və müəssisələrdə şəhidlərimiz ehtiramla yad edildi. Vətən müharibəsindən sonra, 2-ci Qarabağ döyüşündən sonra ilk olaraq biz o döyüşün başlaması gününü bugün anım günü kimi qeyd edirik. Bütün resimlik üzrə müəyyən tədbirlər keçirilir. Şəhidlərimizi böyük sayğı ilə, sevgi ilə xatırlayırıq. Bu daimi belə olacaq. Bizim millətimiz, xalq olaraq bu şəhidlərə borçluyuq. Qazilərimizə borçluyuq. Onların hamısının qarşısında baş əyirik. Ruhları şad olsun. Bugün hər qarış geri qayıdan torpağımız üçün biz onlara borçluyuq. Valideynlərinə, onların yaxınlarına bir daha bizim sədrə firması adından baş əyirik onların qarşısında. Onlara səbr diləyirik. Və elə başlarını uca tutsunlar ki, şəhidlər ölmür, onlar həmişə diridirlər. Necə ki, vətən var, bizim şəhidlərimiz də olacaq. Sədərət Ticarət Mərkəzinin kollektivi də bu tədbirlərə qoşuldu. Tədbirdə Qaradağ rayon icra hakimiyyətinin nümayəndələri də iştirak etdi. Tədbir Azərbaycan Respublikasının dövlət himni ilə başladı. Sonra Vətən müharibəsi şəhidlərinin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Tədbir şəhidlərimizin əziz xatirəsinə həsr olunmuş ağac əkmə aksiyası ilə davam etdi. Tədbirə Sədərət Ticarət Mərkəzində çalışmış və 44 günlük vətən müharibəsində igidlik göstərərək şəhidlik zirvəsinə ucalmış Musayev Elşən Hüseynoğlu və Sarqayev Nəcməddin Əlioğlunun ailə üzvləri və yaxınları da dəvət edilmişdi. Şəhid haqqı ödənməzdir, yəni unudulmazdır. Gələcək nəsilə buradan üzümü tutub bir xahiş edirəm ki, şəhidlərimizi, poladlarımızı, mübarizlərimizi, elşənlərimizi unutmayaq. Çünki onlar bizim üçün, biz yaşayaq deyə, biz nəfəs alaq deyə, bugün bu üzərində gəzdiyimiz torpağın üstündə gəzək deyə onlar canlarını fəda verdi. Yəqin ki, onların da bizlər kimi minlərcə arzuları var idi. Amma onlar arzularına göz yumub, biz yaşayaq deyə, biz anlatsaq gəzək deyə canlarını fəda verdilər. Gələcək nəsildən bir xahişim var, çox xahiş edirəm. Şəhid yəni öldüyü anda deyil, unudulduğu anda ölür. Xahiş edirəm, heç birimiz, yəni içi özüm qarşıq, evlatlarımız qarşıq, gələcək nəslimiz qarşıq bu şəhidlərimizi unutmayaq. Çox sağ olsun ki, Sədət Ticarət Mərkəzinin rəhbəri yəni gözəl belə bir tədbir təşkil edib, ağac əkmə. Sağ olsun hamı. Allah bütün burada əmək olan hər bir kəsə ailəmizin adından böyük təşəkkürümüzü bildirik, dərin minnətdarlığımızı bildiririk. Yəni mən bu günkü gündə fəxr edirəm ki, mən bir şəhid qardaşıyam. Mən qardaşımdan fəxr edirəm. Bugünkü anım günü münasibəti ilə bütün şəhid ailələrinə Allahdan rəhmət diləyirəm, Allahdan səbir diləyirəm. Vətənə sevgi, düşmənə nifrət ruhunda böyüyən şəhid Elşən Musayevin övladları şəhidlərimizə həsr edilmiş şeirlər səsləndirdilər. Poladın, Fərdin, Nübarizin qeyrətinə qurban olum. Göz yaşına süsənlərin, qamətini bükənlərin, bal dərd çəkənlərin həsrətinə qurban olum. Çimən tapdağında olan Qarabağ şəhidlərin qanı ilə alındı geri. Övladı sarılıb dəşməz arına, bilmir ki, atası qayıtmaz yeri. Sədərət Ticarət Mərkəzi vətən uğrunda gedən döyüşlərdə iştirak etmiş əskər və qazilərimizin işlə təmin edilməsinə yaxından köməkliyə edir. Belə qazilərimizdən biri də Qorxmaz Həsənovdur. Döyüşlərdən sonra bir neçə müddət xəstəxanalarda müayinələr aldım və mənim yenidən işə qayıtmağım üçün həkimlər məsləhət görmədi. Məndə yəni sümük defekti olduğu üçün, mənim qılçanda problem olduğu üçün və ondan sonra mən əvvəl hərbi xidmətə başlamamışdan qabaq əvvəl bazarda işləmişdim. Və yenidən ehtiyata buraxandan sonra yenidən gəldim bazara, müəyyən şəxslərə müraciət elədim, onlarının gələn köməkliyi elədim, hal-hazırda bazarda işləyirəm. Sonda şəhidlərimizin əziz xatirəsinə ehsan verildi.